Hər vaxtınız xeyir. İctimai televiziyaya baxırsınız. Crystal Hall-dan yayımda əla çevrilişidir. Əsas tərəfdaşımız Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyidir. Məktəblilər üçün ölkənin əsas bilik yarışması Əlaçıda bugün növbəti seçim oyunudur. Bu verilişin qalibini superfinalda çempiona doğrunda mübarizə gözləyir. Çempiona xüsusi hədiyəni isə Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi təqdim edəcək. Mövsüm boyu bizə ev sahibliyi etmiş Dəniz Kənarı Bulvar İdarəsinin ərazisində yerləşən Crystal Hall-un əməkdaşlarına da təşəkkür edirik. Gəlin, bugünkü seçim oyununda olan məktəblilərlə tanış olaq. Qubadlıdan Hidayət Həsənzadə. Salam, mən Qubadlı rayon Çardağı kənd tam orta məktəbinin 11-ci sinif şagirdiyəm və bugün biz Qubadlı kəlməsini fəxirlə başladık deyə biliriksə, bunu cənab prezidentimiz İlham Əliyev və öz canlarından keçən şəhidlərimizə borcluyuq. Allah şəhidlərimizə rəhmət eləsin və mən fürsətdən istifadə edərək öz valideynlər və mən məktəb kollektivinə öz salamlarımı göndərirəm. Tərtərdən Vəsilə Qarayeva. Salam, hər vaxtınız xeyir. Mən Tərtər rayon Sabir Paşayev adına Umutlu kənd tam orta məktəbinin 11-ci sinif şagirdiyəm. Əvvəl bu verilişi televizordan izləyirdim. İndi isə özüm bu verilişin iştirakçısıyam. Burada olduğum və sizi gördüyüm üçün çox şadam. Buradan ailəmi, məktəbimizin müəllim kollektivini, həmçinin dünya müəllimini salamlayıram. Xoş gəlmişsiniz, Vəsilə. Şəkidən Fəhmin Musayev. Hər kəsə salamlar, mən Şəki rayonu Böyükdəyənə kəndi Əsməyə Fərəcov adına 2 sali tam orta məktəbdən qatılıram. Fürsətdən istifadə edərək bütün valideynlərimə, qohumlarıma və Paşa müəllim başda olmaqla bütün müəllimlərimə təşəkkür edirəm və məni dəstək edədiklərinə görə salam göndərirəm. Gəncədən Nuray Hüseynova. Hər kəs salamlayıram. Mən Gəncə Şəhər Mircəlal Paşayev adına 39 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Yenidən əlaçıda olmaq mənim üçün çox xoşdur və buradan başda məktəbimizin direktoru Nizam müəllim olmaqla bütün müəllimlərimə, sinif yoldaşlarıma salamlarımı göndərmək istəyirəm. Yenidən xoş gəlmişsiniz, Nuray. Zaqatalıdan Mahmud Kərimov. Hər kəsi xoş gördük. Mən Zaqatala şəhər Akademik Zərif Əliyev adına liseyin 11-ci sinif şagirdiyəm. Burada artıq ikinci dəfədir ki, iştirak edirəm və bu dəfə yarım qalmış kimi tamamlamağa gəlmişəm. Buradan ailəmə, valideynlərimə, müəllimlərimə və dostlarıma salamlarımı göndərirəm. Xoş gəlmişsiniz. Ağcabədidən Əli Əkbər Quluzadə. Hər kəsə salam, mən Ağcabədi şəhər Parolar kənd tam orta məktəbinin şagirdiyəm. Başda valideynlərimi olmaqla, mənə də sizə gələn bütün valideynlərimi təşəkkürümü bildirirəm. Hamıya uğurlar. Tovuzdan Banu Çiçək Məmmədova. Hər kəsə salamlar, mən Tovuz şəhər Mahir Ələkbərov adına tam orta məktəbdən qatılıram. Üzərimdə əməyə olan bütün müəllimlərinə təşəkkürümü bildirirəm. Hər kəsə uğurlar. Ağdamdan Çinarə İbrahimova. Salam, mən Ağdam rayon 118 sayı tam orta məktəbin şagirdiyəm. Başda valideynlərim və direktorumuz Nali müəllim olmaqla məni dəstəkləyən hər bir kəsə təşəkkür edir və salamlarımı yollayıram. Tovuzdan Elmir Rüstəmli. Hər kəs salam, mən Tovuz şəhəri Aleksandr Sevgiyiz Puşkin adına tam orta məktəbinin 11-ci sinif şagirdi. Mənim bura iştirak etməyimdə əməyə olan bütün müəllimlərimi təşəkkür edirəm. Mənim dəstəkləyən hər kəsə salamlayıram. Hər kəsə uğurlar.
Kürdəmirdən Ələkbər Kərimli. Hər kəsə salam, mən bu yarışmaya Kürdəmir rayon Pirli kənd tam orta məktəbindən qatılıram. Ümid edirəm ki, layiqli, maraqlı və gərgin oyun bizi gözləyir. Fürsətdən istifadə edərək ailə, valideynlərimə, məktəb direktoruna, bütün kollektivə öz təşəkkürümü bildirirəm. Hər kəsə uğurlar. Tərtərdən Əntiqə Hüseynli. Hər kəsi xoş gördük. Mən Tərtər şəhər Əsət Məmmədov adına bir saylı tam orta məktəbdən qatılıram. Sizləri görməyə çox şad oldum. Başda məktəb direktoru olmaqla məktəbimizin müəllimlərinə, şagirdlərinə, həmçinin öz valideynlərinə və yaxınlarıma salamımı göndərirəm. İnşallah qalib olaram. Təşəkkürlər, Əntiqə. Və Sumqayıtdan Murad Rəcəbov. Hər kəsə salamlar, hamınızı xoş gördük. Mən Sumqayıt şəhər Təbiət Elmləri Təmayül Gümnaziyanın 11-ci sinif şagirdiyəm. Burada məni dəstəkləyən, mən güvənən hər kəsə öz təşəkkürlərimi bildirirəm və yerə gəlmişkən valideynlərim də studiyadadır. Məqsədim bu diplomu alıb onları sevindirməkdir. Bu ağıllı balalardan yalnız biri birazdan bizdən bax bu diplomla ayrılacaq. Qaydalarla tanış olun. Bizi 3 raund gözləyir və sizdən yalnız bir nəfər oyunun qalibi olacaq. Birinci raundda 4 cavab versiyası olan 12 sual eşidəcəksiniz. Hər suala cavab vermək üçün 5 saniyəniz olacaq. Hər doğru cavaba görə 1 bal qazanacaqsınız. 12 sualdan sonra ən yaxşı nəticə göstərmiş 6 iştirakçı mübarizəni 2-ci raundda davam etdirəcək. Beləliklə, İlk sualı verirəm sizə, əziz dostlar. Bugünkü əlaçıya hazırsınız? Hayır! Əla, başlayaq. Uğurlar sizə. Birinci raundun ilk sualı səslənir. Ehtimallara görə hansı qəsəbənin adı mərdlər məkanı kimi tərcümə olunur? Şağan, Novxanı, Qobu, Mərdəkan. Ehtimallara görə hansı qəsəbənin adı Mərdlər Məkanı kimi tərcümə olunur? Vaxt bitdi. Düzgün cavab. Mərdəkan və 11 nəfər bunu bilirdi. Bravo. Bəs Mərd və Mərdəkan. Mərd məkan, Mərdlərin məkanı. Növbəti sual səslənir. Şəkildə hansı canlı təsvir olunub? Tapir, kərgədan, begemot, akapi. Şəkildə hansı canlı təsvir olunub? Vaxt bitdi, düzgün cavab. Begemot və 10 nəfər həmin bax bu canlını tanıdı. Növbəti sual səslənir. Obrazlıq və emosionallıq hansı üslubun xüsusiyyətidir? Bədii, elmi, publisistik, yoxsa məişət? Obrazlıq və emosionallıq hansı üslubun xüsusiyyətidir? Vaxt bitdi. Düzgün cavab. Bədii və yenidən 11 nəfəri biz alqışlayırıq. Növbəti sual səslənir. 7-yə bölünən ən böyük 2 rəqəmli ədəd hansıdır? 99, 96, 98, 95. 7-yə bölünən ən böyük 2 rəqəmli ədəd hansıdır? Vaxt bitdi. Düzgün cavab.
98 və yenə də 11 nəfər alqışlar eşidir öz ünvanına. Növbəti sual səslənir, dostlar. Hansı orqan insan orqanizmində döş boşluğunda yerləşir? Aorta, mədə, böyrək, ötküsəsi. Hansı orqan insan orqanizmində döş boşluğunda yerləşir? Vaxt bitdi. Düzgün cavab. Aorta və bu dəfə 8 nəfəri biz alqışlayırıq. Sırada 6-cı sual. İsveçrənin pul vahidi necə adlanır? Real, frank, lei, kron. İsveçrənin pul vahidi necə adlanır? Vaxt bitdi. Düzgün cavab. Frank və 5 nəfər bunu bilirdi. Qaydalarımıza əsasən, 6-cı sualdan sonra diqqət oyunçu cədvəlinə. Çünki birinci raundun tam ortasındayıq. Görək, hal-hazırda liderlər kimlərdir? 6 sualın hamısına düzgün cavab verən 2 nəfər var. Hidayət Həsənzadəni biz alqışlayırıq. Və Ələkbər Kərimlini. Davam edirik, 7-ci sual səslənir. Niyasa gölünü kim kəşf edib? David Livingstone, Anthony Jenkinson, Robert Shirley, Max Tilke. Niyasa gölünü kim kəşf edib? Vaxt bitdi. Düzgün cavab. David Livingstone və 9 nəfər. Bravo sizə. Coğrafiyanı sevirsiniz və yaxşı bilirsiniz. Növbəti sual səslənir. Arda Turan hansı idman növündə məşhurlaşıb? Üzgüçülük, tenis, futbol, karate. Arda Turan hansı idman növündə məşhurlaşıb? Vaxt bitdi. Düzgün cavab. Futbol və 11 nəfəri biz alqışlayırıq. Dostlar, növbəti sual səslənir. Bütün nöqtələrində sındırma əmsalı eyni olan mühit necə adlanır? Bir cins mühit, ekvipotensial sədd, maye, yoxsa qaz? Bütün nöqtələrində sındırma əmsalı eyni olan mühit necə adlanır? Vaxt bitdi. Düzgün cavab. Bir cins mühit və bu dəfə 8 nəfər fərqləndi. Birinci raundun sonuna 3 sual qalıb. Gəlin, elə bax, indi bu dəqiqə yenidən baxaq görək, reysing cədvəlində vəziyyət necə dəyişdi? Və ümumiyyətlə, dəyişdimi? Bəli, dəyişdi. Çünki bu dəfə mən 2 yox, 5 nəfərin adlarını çəkəcəm. Onlardan biri, təsəvvür edin, 9 sualın hamısına doğru cavab verib. Ələkbər Kərimli, bravo deyirik sizə. Kürdəmir indi sizinlə fəxr edir. Digər 4 nəfər 8 sualı cavablandırıb. Hidayət Həsənzadəni biz alqışlayırıq. Fəhmin Musayev alqışlayırıq. Əli Əkbər Quluzadəni alqışlayırıq. Və elə bayaq söhbət etdiyim Murad Rəcəbovu alqışlayırıq. Davam edirik, 10-cu sual səslənir.
Hidrogen hansı maddə ilə reaksiyaya daxil olmur? Brom, karbon, azot, silisium. Hidrogen hansı maddə ilə reaksiyaya daxil olmur? Vaxt bitdi. Düzgün cavab. Silisium və 7 nəfər bu suala cavab verə bildi. Növbəti sual səslənir. Gördüyünüz abidə hansı ölkədə yerləşir? Polşada, Amerika Birləşmiş Ştatlarında, Belçikada yoxsa Yaponiyada? Gördüyünüz abidə hansı ölkədə yerləşir? Vaxt bitdi. Düzgün cavab. Amerika Birləşmiş Ştatlarında və 8 nəfər bu suala doğru cavab verə bildi. Biz onları alqışlayırıq. Birinci raundun sonuncu sualı səslənir. Sipahilər üsyanı kimlərə qarşı baş vermişdi? Almanlara, fransızlara, ingilislərə, yoxsa ispanlara? Sipahilər üsyanı kimlərə qarşı baş vermişdi? Vaxt bitdi. Düzgün cavab. İngilislərə qarşı və 8 nəfər tarixi sevən var burada. Beləliklə, birinci raund sona çatdı. Daha doğrusu 12 sualın hamısı səsləndi. Və bu raundu bitirmək üçün biz reyting cədvəlinə baxmalıyıq. Görək, ikinci raunda kimlər vəsiqə qazandı? Birinci raundu hələ ki tam bitirmirik, çünki bizi irəlidə tie-break gözləyir. 6 nəfərdən 4 nəfərin adını dəqiq çəkə bilərəm ki, onlar ikinci raunda keçir. Ələkbər Kərimli 12 sualın hamısına doğru cavab verdi. Bravo! On bir suala doğru cavab verən iki əlaçımız var. Fəhmin Musayevi biz alqışlayırıq. Və Murad Rəcəbovu alqışlayırıq. Mahmud Kərimov isə 10 suala doğru cavab verə bildi. İndi biz 4 nəfər arasında tie-break keçirəcəyik. 4 nəfərdən 2 nəfər vəsiqə qazanmalıdır ikinci raunda. Niyə 4 nəfər? Çünki bu 4 nəfərin hər biri 9 suala doğru cavab verə bilir. Hidayət Həsənzadə. Nuray Hüseynova. Əli Əkbər Quluzadə. Və Çinarə İbrahimova. İndi isə sizin üçün hazırladığımız tapşırıq ekranda görsənəcək. Uğurlar sizə. Söz və hərf sayı. Çox asan bir tapşırıq. Sadəcə sürət tələb olunur. Hər sözdə neçə hərf var? Düzgün ardıcılıq belə olmalıydı. Şuşa sözündə 4 hərf var, Laçında 5, Füzulidə 6, Qubadlıda isə 7. Qarabağımıza, Azərbaycanımıza eşq olsun. Beləliklə, gəlin görək 4 nəfərdən kim, yəni 2 nəfər ikinci raunda vəsiqə qazandı. Beləliklə, 5-ci iştirakçımız Gəncədən Nuray Hüseynova. Təbriklər, Nuray. Və 6-cı iştirakçı Ağdamdan Çinarə İbrahimova. Təbriklər, Çinarə. Digər 6 iştirakçı ilə isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Əziz dostlar, hər birinizə təşəkkür edirəm ki, gəldiniz burada iştirak elədiniz. Hər birinizə uğurlar arzu edirəm.
inşallah mütləq şəkildə tələbə adını qazanasınız. Tələbə olmasa da gözəl bir peşə sahibi olasınız və istədiyiniz işlə məşğul olasınız, xoşbəxt insan olasınız. Əsas budur. Beləliklə, Hidayət Həsənzadəni biz alqışlayırıq. Ələkbər Quluzadəni alqışlayırıq. Banu Çiçək Məmmədov alqışlar sizindir. Elmir Rüstəmli alqışları eşidir. Əntiqə Hüseynli sizi alqışlayırıq. Və Vəsilə Qarayeva. Bu alqışlar sizindir. Digər 6 iştirakçı ilə isə biz bir neçə dəqiqədən sonra ikinci raundda görüşəcəyik. Əlaçı verilişinin ikinci raundunda xoş gördük, hörmətli tamaşaçılar. İlk raunddan sonra təəssüratlarınızı Əlaçı Facebook səhifəsində gözləyirəm. Hələli isə bu raunda qədər yüksələn məktəblilərin adlarını çəkmək istərdim. Nura Hüseynova, Çinarə İbrahimova, Ələkbər Kərimli, Fəhmin Musayev, Murad Rəcəbov və Mahmud Kərimov. 6 iştirakçının hər biri 2 mövzuda yarışacaq. Seçimi birinci kimin edəcəyini isə xüsusi oyunumuz müəyyən edəcək. İndi isə sizin tapşırığınız ekranda görsənəcək. Uğurlar hər birinizə. 5 hərfdən ibarət olan söz... Rəqəmləri görürsünüz və bu söz hər bir rütbədir. Vaxt getdi. Beş hərfdən ibarət olan söz hər bir rütbə. Hansı sözdür? Baxaq. Bu, mayordur. Mayor sözüdür. Və görək, kim daha tez yığa bildi həmin bu hərfləri? Kim cəld tərpəndi? Beləliklə, mövzu seçimində ardıcılıq belə olacaq. Birinci iştirakçı, Nura Hüseynova. İkinci iştirakçı, Murad Rəcəbov. Üçüncü iştirakçı Fəhmin Musayev. Dördüncü iştirakçı Çinarə İbrahimova. Beşinci iştirakçı Mahmud Kərimov. Və altıncı iştirakçı Ələkbər Kərimli. İkinci raundun 12 mövzusu. Gəlin tanış olaq. Azərbaycan dili, kulinariya, idman, tarix, riyaziyyat, ümumi bilik, kimya, coğrafiya, bayram, incəsənət, fizika, biologiya. Oyunu başlayır Gəncə Məktəblisi Nuray Hüseynova. Xoş gəlmişsiniz Nuray. Xoş gördük. İkinci dəfədir gəlirsiniz Əlaçıya. Bu dəfə kimlə gəlmişsiniz? Anamla. Xoş gəlib ananız. Dərsləri sevirsiniz, əlaçısınız, yaxşı oxuyursunuz. Bəs bundan başqa boş vaxtlarınız olanda? Boş vaxtlarımda bədii kitab oxuyuram və həmçinin biologiyamın daha dərinliklərini öyrənməyə çalışıram. Bunun səbəbi olimpiyadada iştirak etməyimdir. Olimpiyadalarda da iştirak edirsiniz? Biologiya üzrə, eləmi? Bəli. Lap yaxşı və yaxşı nəticələr də əldə edirsiniz. Bəli, birinci medal qazanmışam. Bravo! Respublika üzrə, eləmi? Bəli. Nuray, gəlin mövzunu seçək. Azərbaycan dili. Azərbaycan dilini seçdiniz.
Aktrisa sözü neçə icra aldı? 3. Düzdür. Nitkisələri hansı qruplara ayrılır? 2. Xeyr, əsas və köməkçi. Taleyimin sözündə neçənci şəxsin mənsubiyyət çəkilişi işləmişdi? Düzdür. Cins samiti, kəf samiti yoxsa cingildirdi? Kar. Düzdür. Məlumat vermək məqsədilə işlənən cümlələr hansılardır? Düzdür. Mənəvi sözü quruluş üçün necə sözdür? Sadə. Düzdür. Mənaca bir-birinin əksi olan sözlərə nə deyilir? Düzdür. Batman sözü köhnəlmiş yoxsa yeni sözdür? Köhnəlmiş. Düzdür. Şəhərə gedəsiz cümləsində feil hansı şəkildədir? Lazım. Düzdür. Hansı tikisəsi neçə sualına cavab olur? Düzdür. Həqiqətən modal sözün hansı növüdür? Pas. Təsdiq bildirəm. Asıl tərəfin şəxsə və kəmiyyətə görə əsas tərəfə uyğunlaşması nə deyilir? Pas. Uzlaşma əlaqəsi. Məntiqlik, dəqiqlik, ardıcılıq, hansı məqsədə düzdür? Xəbər isminin hansı halı ilə ifadə olunur? Təsirlik. Düzdür. Beləliklə, sizin 11 doğru cavabınız oldu. Yaxşı nəticədir, Nuray. İndi baxaq görək, Murad necədir Rəcəbov və necə oynayacaq? Xoş gəlmişsiniz, Murad. Xoş gördük. Sumqayıt məktəblisisiniz. Kimlə gəlmişsiniz? Valideynlərim, anam vətanım. Xoş gəliblər. Salamlayırıq onları. Alqışlayırıq. Gəlin, peşənizdən danışaq. Gələcəkdə kim olacaqsınız? Mən həkim olmağı arzulayıram. İxtisas? Beyin həkimliyi. Neyrocərrah. Məhz cərrah, neyrocərrah olacaqsınız. Çox belə çətin bir peşədir, amma lazımlı peşədir və maraqlıdır. Kimsə var ailədə, nəsildə, həkimlə? Bəli, anam. Ananız həkimdir. Demək olar ki, ona baxıb istəmişsiniz bu peşəni seçməyə. Nə həkimdir? Stomatolog, diş həkimi. Diş həkimi. Siz isə neyrocərrah olmaq istəyirsiniz. Həkimlər üçün ən çətin nədir? Ən çətin məqam nədir, misal üçün? Ananızdan baxıb görmüşsünüz bunu. Misal üçün, fikirləşmişsiniz ki, bu çətinlikdir, amma mən mütləq şəkildə bunu da bacaracaq. Yəni, bir situasiyanı bilməmək ola bilər, məsələn. O, gəlir xəstəyən və onu bilmirsən, necə müalicə eləyəsən. Diagnozu düzgün qoymamaq. Başa çıxıram, çünki diagnostika tam başqa bir tibin başqa bir qoludur və əvvəl diagnostika olur, sonra isə müalicə. Arzu edirəm ki, Azərbaycan həkimləri hər zaman düzgün diagnozu qoya bilsinlər. Çünki çox vacib bir məqamdır. Murad, seçirik mövzunu. Olsun, riyaziyyat. Riyaziyyatı seçdiniz, 45 saniyəniz var, uğurlar. İki toyuq və üç doxşanın neçə başı var? 5. Düzdür. Azadın 24 sinif yoldaşı varsa sinifdə neçə şagird var? 25. Düzdür. 26-nın 0,5 hissəsi neçədir? 13. Düzdür. 39 ədədi sadədir olsun mürəkkəb? Mürəkkəb. Düzdür. Rombun neçə simetri oxu var? 2. Düzdür. 61 ədədi 103-dən nə qədər azdır? 43. 42. Düzdür. 3 ədədi 12-nin neçə faizidir? 25. Düzdür. Təmələn bucağı yarı bölür yoxsa tərəfi? Bucağı. Düzdür. 9-a bölünən ən böyük iki rəqəmli ədəd hansıdır? Düzdür. 4-ün kubu hansı ədədin kvadratıdır? 8-in. Düzdür. 81 neçə üçün cəmidir? Pas. 27. 8-ci tək natural ədəd hansıdır? Pas. 15. 63-ün ən böyük sadə bölən neçədir? 20. Pas. 7. 135 dərəcəli bucağın tangensi neçədir? Kök. 1. Xeyr, mənfi 1. 5 bucaqlının daxili bucaqlarının cəmi neçə dərəcədir? 720. Xeyr, 540. Həyəcanlanmağa əsas yoxdur. Nəticə yaxşıdır. 10 suala düzgün cavab verə bildiniz. Əslində, əla başladı. Sadəcə birdən oyunun ortasında nəsə elə bir ki, baş verdi. Mən əgər bilsiniz, nə idi bu? Murad, bəzən məndə də olur, hər bir insanda olur. Bir dəfə çaşanda, sonra ardı-ardından gəlir. O da bilsiniz nə? Siz bayaq nə dediniz? Neyrocərrah olmaq istəyirsiniz. Hər şey beyindən gəlir. Yəni, hər şey bizim özümüzün əlimizdədir. Çalışmalıq ki, bir dəfə səhv olanda unudaq onu. Dərhal unudaq və qələbəyə doğru gedək. Bir də alqışlayırıq biz Muradı. Fəhmin Musayib, bu dəfə biz sizi alqışlayırıq. Xoş gəlmişsiniz, Fəhmin. Xoş gördük. Şəkidən gəlmişsiniz. Bəli. Kimlə gəlmişsiniz? Əmimlə. Əminiz də xoş gəlibdir. Sağ ol. Fəhmin, mənə gəlir ki, siz çox belə dost canlı bir nəfərsiniz. Belə oxşursunuz, nəsə belə mehriban, dostlara dayaq olan bir insana, hə? Ola bilər, bəli. Olub mu belə bir vəziyyət ki, məhz siz gəlmişsiniz köməyə? Dərslərdə də ola bilər, misal üçün? Olub, çox olub. Nə edirsiniz? Ən çox nədə? Dostlarınız sizi nəyə görə sevir? Dostlarım... Nə deyirlər sizin haqqınızda? Ad günündə olanda nə deyirlər ki, bax, beləsən sən, Fəhmin, sən beləsən, ona görə sən çox istəyirik. Mənim ilə səmimi olduğuma görə sevirlər bəzəndə. İnsanın üzünə pramı sözü deyirəm.
Sözü həmişə üzə deyirsiniz. Düzünü deyirəm. Bəzən kimsə arxadınca danışmıram. Bax bu, ən vacib məsələ budur ki, heç kimin dalınca arxasınca danışmırsınız. Söz olanda da üzə deyirsiniz, bəl, amma bəl. Bu sözü də gərək elə deyək ki, çox da sərt olmasın, bir qədər yumuşaq. Bəli. Əla. Fəhmin, söhbət elədik, indi oyuna hazırıq. Düzdür, mövzunu seçirik. Tarix. Tarixi seçdiniz, 45 saniyəniz var. Qədimdə Dəclə və Fərat çayları arasındakı ərazi Mesopotamiya. Düzdür. 1776-cı il 4 iyul tarixdə hansı dövlət yarandı? Amerika Birləşmiş Ştatları. Eramızdan əvvəl 2-ci əsrdə Qədim Çin dövlətində hansı yolun başlanğıcı Çin səddi. Xeyr böyük ipək. 313-cü ildə Romada hansı dinin açıq ibadətinə icazə verildi? Xristian. Düzdür. Xuş əkinçiliyi hansı dövrdə meydana gəldi? Düzdür. Eramızdan əvvəl 338-ci ildə Xeronaya döyüşündə kimin sərkərdəlilə məharətli? Makedoniya İskəndər. Düzdür. Eramızdan əvvəl 590-cı ildə hansı dövlətimiz qüdrətini düzdür? Piş qatılmışdır ifadəsini açıq. Yuli Sezar. Düzdür. 1814-cü ildə Elba adasına 1-ci Napoleon. Qədim Yunanistanda yuxarı şəhər. Akropol. Düzdür. İngiltərə ilk dəfə hansı dövlətə dominant hüququ vermişdi? Pas. Kanada. Ərəblərin Şərqi Avropa yürüşünün qarşısını Xəzərlər. Düzdür. Teoman Tanhu hansı dövlətə səfərini qoymuşdu? Xeyr, Qədim Hun. Sarı Qamış döyüşündə hansı dövlət məğlub olmuşdu? Azərbaycan. Xeyr, Osmanlı. 8 doğru cavabınız oldu sizin. Davam edirik Çinarə ilə. İbrahimova Çinarə, xoş gəlmisiniz Çinarə. Çox sağ ol. Birinci raundda bizim ilk salamlaşan əlaçımız çox gözəl söz dedi, o da Qubadlıdan idi. Dedi ki, salamlaşmağın əsas fikri o idi ki, indi biz deyəndə ki, biz Qubadlıdan da şagird əlaçı, Füzulidən də, Zəngilandan da, Ağdamdan da artıq indi, yəni bax bu il, yəni ümumiyyətlə 44 günlük müharibədən sonra tam başqa cürə səslənir, düzdür? 3 il əvvəl deyəndə ki, Füzulidən Ağdamlandı, ürəyimiz sıxılırdı. Amma indi fəxr hissi ilə deyirik, çünki artıq Qarabağ tam olaraq qayıtdı Azərbaycana. Və siz də Ağdam məktəblisisiniz. Kimlə gəlmisiniz? Anam və nənəmlə. Xoş gəliblər. Mən təsəvvür eləyirəm, siz, ananız və daha çox nənəniz necə sevinir bütün bu baş verənlərə Qarabağın qaytarılması? Çünki nənəniz birbaşa olaraq yəni bütün o hadisələrin hamısını görüb və onların şahidi olubdur. Çinarə, gəlin mövzunu seçək. İdman. İdmanı seçdiniz? Bəli. Başlayaq. Şahmat oyununda hansı figur yalnız diaqonal üzrə hərəkət edir? Fil. Düzdür. İdman yarışına ən yüksək nailiyyət necə adlanır? Pas. Rekord. Su polo hansı ölkədə yaradılıb? Pas. Britaniyada. Giuseppe Garibaldi mükafatı rəqbidə yoxsa qolfdə verilir? Qolfdə. Xeyr, rəqbidə. Hansı rəngli forma Tour de France-ın liderini rəmsi hesab olunur? Pas. Sarı. Roland Garros tenis kompleksi hansı ölkədədir? Pas. Fransada. Qadın yoxsa kişi voleybolunda daha hündürdədir? Qadın. Xeyr, kişi voleybolunda. William Macra futbolda hansı cərimə zərbəsini təklif edib? Pas. Penaltini. Dünya şöhrətli sprinter Hüseyin Bolt hansı ölkədəndir? Amerika. Xeyr, Yamaykadan. Beynəlxalq Handbol Federasiyası 1946-cı yoxsa 75-ci ildə yaradı? 46. Düzdür. Silahsız özünün müdafiə sözlərindən yaranmış döyüş sənəti hansıdır? Pas. Sambo. Judo idman növündə xalça necə adlanır? Pas. Tatami. Sizin iki doğru cavabınız oldu. Mahmud Kərimov, xoş gəlmisiniz Əlaçıya. Yenidən gəlmisiniz ikinci dəfə. Zaqatalanan gəlmisiniz. Bəli. Kimlə gəlmisiniz? Qardaşımla gəlmişəm. Xoş gəlibdir qardaşınız. Neçə yaşı var qardaşınızın? Sizdən böyükdür, kiçikdir, yəni bunu soruşmaq. Bir yaş kiçikdir. Bəli, bir yaş fərqi. 15 yaş var. Bir yaş elə də böyük fərq deyil. Yəni, bəzən bu yaxşıdır, bəzən pis o mənada ki, bəzən iki qardaş, ya iki bacı daha mehriban olurlar. Bəzən də əksinə tez-tez sözləri düşür. Sizdə hansı vəziyyətdir? Bizdə hər ikisi də olur. Sözlərimiz də düşür, amma daha çox mehribanıq. Yəni, bu bütün ailələrdə olan bir şeydir yəni. Təbii ki. İki qardaş arasında. Təbii ki, 100%. Yaxşı. Bəs söz düşəndə, narazıçılıq olanda nəyə görə olur? Sən mənim əşyama əl vurma və yaxud da yenəsə belə, yox? Elə də olur, yəni, amma öz aramızda bunu həll edə bilirik. Oh, nə gözəl! Düzdür, düzdür.
indi bütün dünyada həmçinin biz də çalışırıq Azərbaycanda deyək ki, qadınlara, kişilərə bölməyi o mənada ki, qadın da mərd olmalıdır, kişi də, amma yenə də bu əsl kişi cavabı idi. Biz öz aramızda bunu həll edirik. Əla. Mahmud, hansı mövzunu seçirsiniz? Əslində seçmək istədiyim mövzuları yoldaşlarım seçdilər. Buna görə də kulinariya seçmək istəyirəm. Kulinariyanı seçdiniz. Uğurlar sizə. Yemək pişirmək peşəsi necə adlanır? Aşbazlıq. Düzdür. Qatığı nədən hazırlayırlar? Süddən. Düzdür. Almanca yağ çörək necə səslənir? Pas. Butterbrot. Ruslar pasxa çörəyinə deyirlər? Pas. Kuliç. Tərcümədə sirkə mənasını verən salat hansıdır? Pas. Vinigret. Hansı qiymətli balıq məhsulunun qara və qırmızı növləri olur? Nərə. Xeyr, kürü. Omletin əsas tərkib hissəsi hansı ərzaqdır? Düzdür. Çörək içərisində sosislərdən ibarət sendviç necə adlanır? Hot dog. Düzdür. Nisos fransız yoxsa Yunan salatıdır? Fransız. Düzdür. Duzlanmış və qurudulmuş ətə nə deyirlər? Qaxac. Düzdür. Süd qaymağından çalxalanmaqla əldə olunan yağ necə adlanır? Nəhrə yağı. Düzdür. Suçvaraq xörək düşbərəyə bənzəyir yoxsa plova? Düşbərəyə. Düzdür. Bəkməzin digər adı nədir? Pas. Doşab. Pizzanın vətəni hansı ölkədir? İtaliya. Düzdür. 9 doğru cavabınız oldu. Ələkbər Kərimli, xoş gəlmisiniz Ələkbər. Sağ olun. Kürdəmirdən gəlmisiniz. Siz də ikinci dəfə gəlirsiniz, eləmi? Xoş gəlmisiniz Əlaçıya. Kimlə gəlmisiniz? Anam, atam və babamla. Xoş gəliblər. Ananız, atanız və hətta babanız da gəlib. Nə yaxşı. Allah uzun ömür versin. Bak, görürsünüz, belə olur Ələkbər. Birinci raundda siz ən yüksək nəticəni göstərdiniz. 12 sualın hamısına doğru cavab verdiniz. Yəni, bu, hər dəfə olan bir məsələ deyil. Lakin, mövzu seçimində o qədər o sürət tələb olan yerdə bir qədər yavaşladınız və gecikdiniz və son olaraq mövzunu seçirsiniz. Buna baxmayaraq, siz finala keçə bilərsiniz. Dəfələrdə olub belə bir şey, özdə bir-ikilisiniz. Və ümumiyyətlə, Əlaçıda, bax, ikinci dəfə gəlirsiniz. Yaxşı nəticəni əldə etmək üçün nə lazımdır? Təcrübənizdən deyə bilərsiniz, bölüşə bilərsiniz. Məncə, ən birinci bilik, sonra cəhdlik lazımdır. Məndə cəhdlik o qədər olmasa da biliyimə güvənirəm. Yəni, həyatda da beləsiniz, o qədər cəhd tərpənən deyilsiniz. Bəlkə bu kürdəmirin isti havası sizi belə edir. Ola bilər. Ola bilər. Kürdəmirə buradan salamlar. Həmişə sosial şəbəkələrdə də. Həmişə yazdılar ki, ən isti şəhər məhz Kürdəmiri deyilər, amma bəlkə də Kürdəmirdən də isti yerlər var. Məsəl üçün, Yevlax heç də daha sərin deyil. Hər halda bütün Azərbaycan gözəldir. Keçək oyna. Bəli. Hansı mövzunu seçirsiniz? Kimya. Kimyanı seçdiniz. Plastikli döyülüb yaslara bilmək xüsusiyyətə hansı bəsit modeli aiddir? Xeyr, metallara. Su molekulunda oksigen neçə valent olur? Düzdür. Berilyum hidroksid neçə turşulu əsas olur? Düzdür. Kükürd ilə reaksiyada hansı element oksidləşir? Kalium olur. Düzdür. Mis ilə duru nitrat turşusunun reaksiyasına alınan oksidə azot neçə valentli olur? 4. Xeyr, 2. Qalit mineralının tərkibində neçə əsaslı turşunun qalığı var? 3. Xeyr, 1. Xromun oksidlərində elektron sıxlığı hansı atoma doğru yönəlir? Oksigenə doğru. Düzdür. Qeyri-simmetrik simmetrilərində ikili yoxsa üçlü karbon atomu yoxdur? Üçlü. Xeyr, ikili. Tarazlıqda olan sistemə başlanğıc maddə əlavə etdikdə məhsulların qatılığı necə dəyişir? Sağa doğru yönəlir. Xeyr, artır. Propan hansı karbohidrogenlərə aiddir? Alkan. Düzdür. Çay sodası hansı turşunun duzudur? Natrium. Xeyr, karbonat turşusunun. Silisiumun əlavə etdikdə korroziyaya davamlı yoxsa turşu davamlı ərintilər alırlar? Turşuya davamlı. Düzdür. Sizin 6 doğru cavabınız oldu. Dostlar, 6 mövzudan sonra, yəni ikinci raundun tam ortasında diqqət oyunçu cədvəlinə. Ən yaxşı nəticə göstərmiş, bax bu dəqiqəyə, bu ana Nuray Hüseynovada 11 doğru cavabı var Nurayın. İkinci yerdə Murad Rəcəbovdur, 10 suala doğru cavab verə bildi. Və üçüncü yerdə Mahmud Kərimovdur, 9 doğru cavabı var. Daha 6 mövzu və davam edirik Nurayla. Nuray bu dəfə hansı mövzunu seçəcək? Biologiya. Biologiyanı seçdiniz, sizə uğurlar. Başlayıraq. Yer planetin canlı təbəqəsini necə adlandırırlar?
Pas. Biyas ver. Canların təhsilatında ən kiçik sistematik düzdüm. Xərçənglərdə tənəffüs orqanı nədir? Qəlsəmə. Düzdüm. Günə baxan yoxsa noxud bitkisinin çiçəkləri həşərat günə baxanır. Düzdüm. Hordalılarda hansı skeletə rast daxili. Düzdüm. Balıqların ürəyində necə qan olur? Arteriya. Xeyr, venoz. Dişi və erkək çiçəklər bir bitkinin üzərində nəsə bir evli. Düzdür. Həşəratlar ayrı cinsliyyətə uyğundur. Düzdür. İnsanda nəfəs borusu hansı boşluqda yerləşir? Döş. Düzdür. Hörümçəklərdə neçə yerində ayaq olur? Düzdür. Ağışan qovasının bir buçuğunun üzərindən neçə toxum var? Düzdür. Mərci bitkisi xaç çiçəkləri aidir yoxsa paxlalara? Düzdür. Ali bitki hüceyrələrində fotosintez prosesinin əsas hansı? Düzdür. İnsanda funksional sistem anlayışına hansı alim etmə pas. Anohin. Qarğıdalı bitkisi örtülü toxumluların bir ləpəlilər. Bəli. Bəzən tələsirdiniz və əvvəl səhv cavabı verdiniz, sonradan isə düzgün cavabı, amma mən artıq deyirdim cavabı. Beləliklə, 11 doğru cavabınız oldu. Bu dəfə ümumilikdə 22 xalınız var. Qəşəng nəticədir. Düşünürəm, Nuray artıq rahat ola bilər. Görək, Murad, indi necədir? Məncə, yaxşısınız. Yaxşı. Hansı mövzunu seçəcəksiniz? Bayram. Bayramı seçdiniz və biz başlayırıq. Hansı bayramda səməni cücərdilər? Novruz. Düzdür. Şaxta baba hansı bayramda əriyyə rəqalir? Düzdür. Faşizm üzərində qələbə günü hansı ayda qeyd olunur? May. Düzdür. Fitr bayramının digər adı nədir? Pas. Ramazan bayramı. 14 fevralda qeyd olunan sevgililər günü hansı müddətdə? Valentin. Düzdür. Beynəlxalq muzeylər günü 18 mayda yoxsa 25 noyabrda? Düzdür. Hansı bayramda kəsilən qurbana İsmail qurban bayramı deyirlər? Düzdür. Dibili soba bayramı hansı qonşu ölkədə qeyd olunur? Gürcüstan. Düzdür. Həmişə səninlə olan bayram əsərinin müəllifi Hemingway. Yoxsa düzdür. Milad bayramı hansı fəsildə qeyd edirlər? Qış. Düzdür. Milli dini və xüsusi əhəmiyyəti olan qeyd olunan günə nə deyilir? Bayram. Düzdür. Marijara bayramının Bolqarıstanda yoxsa Braziliyada qeyd edilir? Xeyr, Braziliyada. 31 oktyabr müqəddəslər günündə qeyd olunan bayram hansıdır? Halloween. Clara Setkinin təklifi əsasında hansı bayram qeyd olunur? Xeyr, 8 mart. Roş Haşana bayramını yahudilər yoxsa malakalar qeyd edir? Düzdür. Sizin 11 doğru cavabınız oldu. Ümumilikdə 21 xalınız var. Sıra Fəhmindədir. Musayev Fəhmində. Necəsiz Fəhmin? Şükür, yaxşıyam. Yaxşısınız, həmişə yaxşı olun. Ümumi bilik, coğrafiya, fizika, incəsənət. Ümumi biliyi seçdiniz. Dəniz fənərinin digər adı nədir? Pas. Mayak. Şəngülümlə Şüngülümün üçüncü qardaşlarının adı nə idi? Məngülüm. Düzdür. İnsan ad gününə ildə neçə dəfə qeyd olur? Bir. Düzdür. Piyadalar üçün işıqforun hansı işığında yolu keçmək yaşıl var? Düzdür. Cəmşid Əmirovun detektiv əsərində hansı rəngli Volqa avtomobillərindən bəhs olunur? Qara. Bilyar masasında neçə luz olur? 2. Xeyr, 6. Simpsonlar cizgi filmində Homer Simpsonun neçə uşağı var? 4. Xeyr, 3. Adında Çinin paytaxtında rast gəlinən it cinsi hansıdır? Pas. Pekines. Yunan dilində fil sözü sevirəm yoxsa nifrət edirəm? Sevirəm. Düzdür. Malev üçün qara kvadrat əsəri rəsim yoxsa musiqi? Düzdür. Kimononun hansı elementi obi adlanır? Pas. Kəməri. Balıq yağını əsasən treskadan yoxsa kirdən? Düzdür. Şir ürəkli ləqəbi İngiltərə kralı kim olub? Richard. İkinci ləkə əsərində itmiş mühüm məktubu hansı xəfiyyə tapır? Bu Sherlock Holmes-dur. Beləliklə, sizin 6 doğru cavabınız oldu. Ümumilikdə 14 xalınız var. Yenidən diqqət oyunçu cədvəlinə. Nuray Hüseynova 22 xalla siyahı da liderdir. Murad Rəcəbov 21 suala doğru cavab verə bildi. Ümumilikdə. Və Fəhmin Musayevin də 14 xalı var. Davam edirik Çinarə ilə. İbrahimova Çinarə ilə. Çinarə, bir şey soruşmaq istəyirəm sizdən. Eşitdim ki, kitab oxumağı sevirsiniz. Özü də ingilis dilində oxuyursunuz. Eləmi? Bizə bu haqda danışın zəhmət olmasa. Ona belə çıxır ki, ingilis diliniz ana dili kimidir, mükəmməl, əladır. Əslində, ingilis dil fənnini çox sevirəm. Müəllimlərim bunu sevməmi çox kömək edib. İngilis dil kitabı oxumamda ona görə oxuyuram ki, yəni danışmam daha asan olsun. İngilis dil kitabları oxumaq danışmağa daha kömək edir. Danışmaq da sizin üçün çox vacibdir, çünki siz gələcəkdə jurnalist olmaq istəyirsiniz. Bəli. Hə? Oyuna başlayaq. Bəli. Bu dəfə hansı mövzunu seçəcəksiniz? İncəsənət var, coğrafiya var, fizika var. İncəsənət. İncəsənəti seçdiniz. Uğurlar sizə. Sağ olun.
Mona Lisa əsərinin müəllifi kimdir? Pas. Leonardo da Vinci. Milan müasir incəsənət pavilyonu hansı ölkədə yerləşir? Fransa. Xeyr, İtaliyada. Ornament sözü naxış yoxsa boya mənasında işlədilir? Naxış. Düzdür. Vokal musiqinin kollektiv ifası necə adlanır? Pas. Xor. Abstraksionizm cərəyanı neçənci əsrdə yaranıb? Pas. 20-ci. Avropada şair və musiqiçi Yeger adlanıb, yoxsa Menestrel? Menestrel. Düzdür. Teatr sayəsində verilən Laurence Olivier mükafatı hansı ölkədə təsis olunub? Amerika. Xeyr, İngiltərədə. Kokedama incəsənət növü hansı şərq ölkəsində yaranıb? Pas. Yaponiyada. Paul Gauguin məşhur rəssam olub, yoxsa yazıcı? Yazıcı. Xeyr, rəssam. Ədəb qəhrəmanı bildirən hansı termin latınca persona sözündən əmələ gəlir? Pas. Personaj. Arxitektor peşəsinin digər adı nədir? Pas. Memar. Sizin iki doğru cavabınız oldu. Ümumilikdə 4 xalınız var. Davam edirik Mahmudla. Kərimov Mahmudla. Sizə fizika daha yaxındır, yoxsa coğrafiya? Olsun coğrafiya. Siz seçdiniz coğrafiyanı, biz başlayırıq. Qütbləri birləşdirən qısa xətlər necə adlanır? Meridian. Düzdür. Odu torpaq adasında neçə dövlət yerləşir? Pas. 2. İlk dünya səyahətinə çıxan səyyah kim olub? Xristofor Kolumb. Xeyr, Fernando Magellan. Ukayalı çayı Nil yoxsa Amazon çayının qoludur? Amazon. Düzdür. Qanıq çayının mənsəbi hansı su anbarıdır? Pas. Mingəçevir. Atmosferin hansı təbəqəsi hava fabrik adlanır? Troposfer. Düzdür. Cənubi Amerika materikində çöl zonası hansı iqlimdə formalaşıb? Subtropik iqlimdə. Qış gün dönümünə 22 dekabr. Düzdür. Dünyada ən böyük və ən dərin çökəkli hansı materikdədir? Avrasiya. Xeyr, Antarktida. Ural dağları hansı ölkənin ərazisində yerləşir? Rusiya. Düzdür. Tək kol hansı şərtə işarə qrupuna daxildir? Pas. Miqyasız. Volqa çayının mənsəbi Qara dənizdir yoxsa Xəzər dənizi? Düzdür. Yerin daxilində yerləşən zəlzələ ocağı necə adlanır? Epicenter. Belə ki, sizin 7 doğru cavabınız oldu. Ümumilikdə isə 16 xalınız var. Və Ələkbər Kərimli. Qaldı Ələkbər Kərimli. Fizika. Uğurlar sizə. Öm hansı fiziki kəmiyyət vahididir? Gəl, müqavimət. Düzdür. Saatın saat əqrəbi bir sutkada neçə dövr edir? 2. Düzdür. Cisimdəki molekulların və ya atomların nisbi sayının Avogadro ədədinə... Xeyr, maddə miqdarı. Bir cismin digər cismə təsirini xarakterizə edən kəmiyyət qazanır. Düzdür. Mexaniki dalğalar harada yayıla bilməz? Vakumda. Düzdür. Sürtünmə olmaqında qüvvədə iki dəfə qazanç verən mexanizmi hansıdır? Mal müstəvi. Xeyr, tərpənən blok. İstilik vermənin hansı növündə maddə daşınır? Vakum. Konveksiya. Atomun elektron itirilməsində yaranan zərrəcik müsbət yoxsa mənfi iyonu? Düzdür. Elektrik cərəyanını xarakterizə edən əsas kəmiyyət hansıdır? Xeyr, cərəyanın şiddəti. Cismə yalnız sürtünmə qüvvəsi təsir edir. Bərabər yavaş. Düzdür. Yükləndirdikdən sonra mənbədən ayrılan kondensatorun yükünü... Düzdür. Kelvin şkalasında suyun dolma temperaturu 100 yoxsa 273 Kelvin? 273. Düzdür. Sizin 8 doğru cavabınız oldu. Ümumilikdə 14 xalınız var. Beləliklə, əziz dostlar, əlaçılar və tamaşaçılar, 12 mövzunun hamısı səsləndi. Diqqət 13 cədvəlinə. Finala kimlər keçir? Bizim finalçılarımız Nuray Hüseynova 22 xalla. Təbriklər Nuray. Murad Rəcəbov 21 xalla. Təbrik edirəm Murad. Və Mahmud Kərimov 16 xalla. Bravo Mahmud. Digər üç iştirakçı ilə isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Gəlin Fəhmini biz alqışlayaq, Musayevi. Bütün Şəkiyə buradan salamlar. Ələkbər Kərimlini biz alqışlayırıq. Kürdəmirə salamlar. Və Çinarə İbrahimovanı biz alqışlayırıq. Ağdamımıza salamlar. Çox sağ olun, əziz dostlar. Bütün işlərinizdə sizə uğurlar arzu edirəm. Digər üç iştirakçı ilə isə biz bir neçə dəqiqədən sonra finalda görüşəcəyik.
Əlaçı verilişinin finalındayıq. Bugünkü finalın iştirakçıları Nuray Hüseynova, Murad Rəcəbov, Mahmud Kərimov. Onlardan yalnız biri finalda qalib gəlib mövsümün finalına çıxacaq. Finalın sadə qaydaları var. Mən suallar verirəm və kim qarşısındakı düyməni birinci sıxsa, o da cavab hüququnu əldə edir. Düzgün cavab xalq qazandırır. Səhv cavab versəz, növbəti suala cavab vermək hüququnu itirəcəksiniz. Altı xalı ilk qazanan məktəbli qalibdir. Beləliklə başlayırıq. Birinci sual səslənir. Hər birinizə uğurlar arzulayıram. Hansı səslər vurğu qəbul edir? Nuray? Sait. Bəli, bu düzgün cavabdır. Növbəti sual səslənir. İkinin kubu ilə beşin hasili neçədir? Murad? 40. Bu düzgün cavabdır. Sual səslənir. Minzurka ilə hansı fiziki... Murad? Həcm. Həcm dediniz. Minzurka ilə hansı fiziki kəmiyyət ölçülür? Doğrudur. Bəli, həcm. Sual səslənir. Mübadilə mexanizmində hər atom özündən neçə... Murad? Bir. Bir dediniz. Mübadilə mexanizmində hər atom özündən neçə elektron verir? Tamamilə doğrudur, bir elektron. İndi Mahmud da qatılacaq oyuna. Sual səslənir. Arazdan şimalda indiki Azərbaycan ərazisində yaranmış ilk dövlətimiz Mahmud? Albaniya. Albaniya dediniz. Arazdan şimalda indiki Azərbaycan ərazisində yaranmış ilk dövlətimiz hansıdır? Bəli, Albaniya, Qafqaz Albaniyası. Təbrik eləyirəm, sizin də bir xalınız var. Davam edirik, sual səslənir. Sahəsinə görə Afrika materikinin ən böyük gölü hansıdır? Nuray? Viktoriya. Bəli, bu doğru cavabdır, Viktoriya gölü. Növbəti sual səslənir. Aisidora Duncan məşhur heykəltaraş olub, yoxsa rəqqasə? Murad? Heykəltaraş. Xeyr, Aisidora Duncan rəqqasə olubdur. Murad, növbəti suala cavab vermək hüququnu itirirsiniz. Sual səslənir Nuray və Mahmud üçün. Ara sözlər əsasən nə ilə ifadə olunur? Nuray? Modal sözlər. Bəli, bu doğru cavabdır. Modal sözlərlə. Murad qayıtdı oyuna. Ham oyundadır. Sual səslənir. 104-ü 13-ə böləndə neçə olur? Mahmud? 8. 8, bəli. Bu düzgün cavabdır. Siz tez çatdırdınız. Murad, bu qədər həyəcanlanmayın. Davam edirik. Əslində, amma gözəldir. Emosiyalar gözəldir. Sual səslənir. Yatağanlar zəhərli, yoxsa zəhərsiz? Nuray? Zəhərsiz. Zəhərsiz dediniz. Yatağanlar zəhərli, yoxsa zəhərsiz ilanlara aiddir? Tamamilə doğrudur, zəhərsiz. Növbəti sual səslənir. Görək, kim cavab verəcək bu dəfə? Düzgün cavabı verəcək. Üfüqi müstəvidə hərəkət zamanı ağırlıq qüvvəsinin işi nəyə bərabərdir, Murad? Sıfır. Sıfıra. Düzdür, düzdür, Murad. Sıfıra. Sual səslənir, dostlar. Mihi yazını kimlər? Mahmud? Şumerlər. Şumerlər dediniz. Mihi yazını kimlər ixtira etmişdi? Bəli, Şumerlər, qədim Şumerlər.
Mahmud növbəti xalını qazandı. Sual səslənir. Sahəsinə görə ən böyük Türk dövləti hansıdır? Murad? Qazaxıstan. Bəli, bu doğru cavabdır. Bəzi hallarda insanlar səhv salır Türkiyəni deyirlər, amma Qazaxıstanın ərazisi daha böyükdür. Bəli. Sual səslənir dostlar. Hobbi olaraq eyni tipli əşyalar toplayan insana nə deyilir? Mahmud? Koleksioner. Düzdür, koleksiyacı, koleksioner. Bəli. Ha, çox maraqlı oyun gedir, çox. 4-5-4 xallar. Görək, Zaqatala, Gəncə yoxsa Sumqayıt? Sual səslənir. Cürbəcür, rəngarəng sözləri hansı? Nuray? Sifət. Sifət dediniz. Cürbəcür, rəngarəng sözləri hansı nitq hissəsidir? Bəli, sifətdir. Nuray da gəldi, çatdı Murada. Növbəti suala cavabı Mahmud versə, fantastik bir vəziyyət alınacaq. Sual səslənir. Dördün kubu hansı ədədin? Murad? 8. 8 dediniz. Dördün kubu hansı ədədin kvadratıdır? Əla qiymət 5-dir, amma 8 də olsaydı yaxşı olardı, çünki cavab 8-dir, bəli! Siz necə ürəkdən sevinirsiniz, Murad? Necə ürəkdən sevinirsiniz? Valideynləriniz sevinirlər, onları göstərirdilər. Siz də elə sevinirsiniz, elə xoşum gəlir emosiyaları bildirəndə, elə xoşum gəlir. Çünki özüm də emosional insanım, tamaşaçılar da zalda yaman sevindi ha. Və sizi alqışlayırlar, sizi təbrik edirlər. Murad Rəcəbov, Sumqayıt Təbiət Elmləri Təmayüli Gimnaziyanı təmsil edən əlaçımız. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyindən əlaçıdan bax bu diplomu qazandı. Hazırlaşın, indi ürək sözlərinizi deyəcəksiniz. Çox güclü rəqibləri var idi Muradın. Razısınız, əziz tamaşaçılar, razısınız. Nuray'ı biz alqışlayırıq. Əllə oynadı Nuray Hüseynova. Bravo Nuray. Və Gəncəyə biz salamlarımızı göndəririk. Mahmud Kərimov soyuqqanlı, yaxşı, əllə oynadı. Zaqatalaya buradan salamlar göndəririk, alqışlayırıq biz Mahmudu da. Amma əsas alqışlar təbii ki Muradındır, Rəcəbovun. Ürək sözlərinizi deyə bilərsiniz. Mən uşaqlıqdan bu verilişi izləyirəm. Yəni, həmişə burada qalib olmaq arzum olub. Yəni, başda da dediyim kimi, əsas mənə yox, əsas sevindiyim tərəf valideynlərim də burada olub. Onların da sevinməsidir. Yəni, belə... Bəli, onlar çox sevinirlər. Yəni, ümumiyyətlə, mənə dəstəkləyən, güvənən hamıya, ümumiyyətlə, bu zaldakılara da çox sağ olsunlar. Başda Nizam müəllim olmaqla, bütün məktəb kollektivimizə, sinif yoldaşlarıma, ümumiyyətlə, mənə tanıyan, dəstəkləyən, güvənən hamıya təşəkkürüm verim və xoşbəxtəm ki, ümidlərini başa çıxartmadım. Bravo deyirik sizə. Murad, təşəkkür edirik sizə, sizin valideynlərinizə, müəllimlərinizə. Tamaşaçılarımıza təşəkkür edirik, çox aktiv idilər. Və təbii ki, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinə də biz hər zaman olduğu kimi minnətdarıq və tamaşaçılarımıza düz bir həftədən sonra İctimai Televiziyada yenidən Əlaçıda görüşəcəyik. Hələlik deyirik sizə! Maska, tezliyle, içtimai'de.